Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Xəbər verdiyimiz kimi, müğənni Təranə Qumral 4-cü dəfə ana olduğunu açıqlamışdı. Sənətçi uşağı adlandırdığı körpə ilə canlı efirə çıxmışdı. Savasvork xəbər verir ki, Təranənin ifaçı qızı Qumral qonaq olduğu xəbərin var. Maqazin verilişində anasının 4-cü dəfə ana olması məsələsinə aydınlıq gətirib, Qumral qısa olaraq bildirib ki, bu anası Təranənin və rəngarəng səhər verilişinin aparıcısı Zaur Nəbioğlunun qurama şovsu idi. Yəni o körpə Təranə Qumralın uşağı deyil. Qeyd edək ki, müğənni Musa Musayevlə evli olan Təranənin Qumral, Fidan və Sevgim adlı qız övladları var.